Bugün Bakı Expo Mərkəzində kənd təsarrufatı və qida sənayesi üzrə vacib yeniliklər təqdim olunub. Keçirilən sərginin 3 gün ərzində daha devam etdirilməsi gözlənilir. Həmçinin onu da qeyd edək ki, sərgiyə Azərbaycan Respublikası Kənd Təsarrufatı Nazirliyinin aktiv dəstəyi nümayiş etdirilir. Azərbaycan Respublikası Kənd Təsarrufatı Naziri Cənab İnam Kərimov özü şəxsən bugünkü sərgidə iştirak edib və vacib yeniliklərlə tanış olub. My name is Asya Kaleva. We are a distributing company of Mondelez for Bulgaria and Romania. It's our first trip to Azerbaijan. And we are here to search for partners to sell our products. We would like to say that the organization is just perfect. Everything is set out really okay. Right. Thank you so much. Bugünkü sərgi haqqında onu demək istəyərdim ki, yaxşı ki, belə sərgilər təşkil olunur. Gənclər və ümumiyyətcə kənd təsərrüfatı fermerləri maariflənirlər bizim sərgidən. Biz o sərgimizdə GIA şirkətini təmsil edirik. GIA şirkəti Alman şirkətidir. Heyvandarlıq sahəsində inəkçilik, keçicilik üzrə, yəni sağımxana avadanlıqlar, ümumiyyətcə fermaların sıfırdan tikilişi, təhvil verilməsini həyata keçirən bir şirkətik. Bu heyvanın sağımxanaya daxil olmaq prosesidir. Avtomatik olaraq yəni heyvan özü tok vasitəsilə, xırda mikrotoklar vasitəsilə ötürülür sağımxanaya. Daha sonra gördüyünüz kimi robot sağım sistemi avtomatik olaraq sağım yerini təyin edir. Case Technik olan product menedjeriyəm. Hazırda bu texnika, bu traktor 340 at gücüdür və ölkədə istifadə olunan ən iri mühərrikli traktordur və bizim respublikada hardasa bu texnikadan bir 20-30 ədəd artıq istifadə olunur. Kənd Təsərrüfatı Texnikası sərgisində artıq 6-7-ci dəfədir ki, iştirak edirik və yəni çox sevindirici hal oldu ki, yəni sərgilər artıq başlandı və biz düzdür, sərgi biraz gec oldu, planlaşdırıldan gec oldu, amma yaxşı oldu ki, yəni start verildi sərgin keçirilməsi. Çox teşəkkür edirik. Siz sağ olun.